Bundan hardasa 4-5 gün əvvəl idi, rəfiqəmlə söhbət eləyirdik. Necəsə mövzu gəldi, çıxdı tək yaşamağa. Əlbəttə ki, burdan elə bir nəticə çıxartmaq lazım deyil ki, tək yaşamaq deyəndə biz çox azərbaycanlıların düşündükləri və sətir altı mənası olan tək yaşamağı nəzərdə tuturuq. Əslində tək yaşamağın içində hər şey nəzərdə tutulur, amma bugün sadəcə olaraq məsuliyyət hissəsindən danışmaq istəyirəm. Düzdür, hər valideyn istəyir ki, övladları öz ayaqlarının üzərində dura bilsin, müstəqil olsun və yaxud da deyək ki, ən azından bəziləri özünü istəyirmiş kimi aparır. Amma bunu nə qədər bacarırlar, bu böyük bir sualdır. Rəhiqəm dedi ki, necə olur ki, bu illər ərzində mən valideynimlə yaşayıram, onlar məni az qala hər gün öz əlləri ilə bəsləyirlər, amma sabah bir gün mən tək yaşayası olsam, mənim üstümə hansı məsuliyyətlər düşür, nə kimi çətinliklər düşür və yaxud da deyək ki, məni nələr gözləyir, bunları çox yaxşı bilirəm. Amma nəyə görə Azərbaycanın əks cinsin nümayəndələrinin çoxusu, deyərdim ki, əksəriyyəti bunu bilmir. Nə bilim, elə ən primitiv şeyləri götürək elə, yemək bişirməkdir, ev yığışdırmaq, bu kimi şeyləri yetəri qədər sadalamaq olar söhbət əgər Azərbaycandakı əks cinsin nümayəndələrindən gedirsə. Onda sual ortaya çıxır. Bəs nəyə görə bunu kişilər bacarmır? Deyək ki, əksər kişilər bunu bacarmır və yaxud da deyə bilərik ki, bunu eləmək istəmirlər. Və bu sualı verdiyimizə görə mənə elə gəlir ki, bir dönüb ailələrə də baxmaq lazımdır. Nəsə, bu mövzuda rəfiqəm dolu-dolu danışırdı. Həmin vaxtı, həmin mənim fikrimdə olan canından bir dənə situasiya vardı. Onu demək istəyirəm ilk öncə. Azərbaycanda qız övladlarını yetəri qədər sıxışdırırlar. Deyək ki, hamısında deməzdim, bütün ailələrdə yox, amma əksər ailələrdə həqiqətən də bunun bariz nümunələrini görmək olar və yaxud da ətrafımızdan yetəri qədər eşidirik ki, filan kəs qızını məsələn zibil atmağa belə qoymur, nə bilim yumurta almağa göndərmir ki, qız uşağısan evdə otur, çölə çıxmaq olmaz. Amma həmin o qızlar ki var, qız övladları ki var, sabah bir gün öz ailələrini quranda o ailənin məsuliyyətini daha yaxşı anlayırlar, o ailənin çətinliklərinin öhdəsindən daha rahatlıqla gəlirlər. Belə deyək də, türklərin sözü ailəni daha yaxşı çəkib çevirirlər, nəinki oğlan övladları tək öz başlarını idarə eləməyi. Hələ o oğlan övladları sabah bir gün ailə quranda onların ailəsini kimlər idarə eləyir və yaxud da ki, o ailəni, o oğlan övladları kimlərin sözü ilə idarə eləyir, bu tamamilə başqa bir mövzudur, çox böyük, qlobal bir mövzudur və bu mövzuya ümumiyyətlə heç girmək belə istəmirəm. Və mənim düşüncəmə görə tamamilə əks bir göstərici çıxır ortaya. Qadınlar gələcəkdə daha müstəqil olurlar, nəinki bəzi ailələrdən çıxan oğlan övladları. Əlbəttə ki, bunu bütün cəmiyyətə aid eləmək düzgün deyil, bəli, bilirəm. Amma doğruluq da payı yetərli qədər var deyə düşünürəm. Deyərdim ki, bunun səbəbi əslində elə təbii ki, ailədən gəlir və hansı ki, Azərbaycanda övladları böyütmək qadının vəzifəsi hesab olunur və buna görə də əksəriyyət düşüncəsindən yola çıxaraq bir qədər anaların, qadınların oğlan övladlarına olan münasibətləri haqqında danışmaq istəyirəm. Hansı ki, o qadınlar da uşaqlıqdan etibarən, ailə qurandan da sonra əksəriyyəti ailədə patriarxat ailə qurumunun yəni vəziyyətindən ümumiyyətlə həmişə əziyyət çəkiblər və bunu buna baxmayaraq bilərəkdən və yaxud da bilməyərəkdən deyə bilmirəm, amma bunu övladlarına da aşılanmağa davam eləyirlər. Amma ətrafda yetəri qədər analardan bu sözü eşitmişəm, hansıları ki, oğlan övladlarına xüsusilə deyirlər. Mən bu yaşıva qədər day sənin yorulmuşam köynəklərini ütüləməkdən, yeməyi hazırlamaqdan, evlən, həyat yoldaşın bunları eləsin. Ona görə də bəzən düşünürəm ki, bəlkə bilərəkdən eləyirlər, baxmayaraq ki, özləri də o vəziyyətdən həqiqətən həmişə də əziyyət çəkiblər və əziyyət çəkməyə də davam eləyirlər. Deyək ki, oğlu səhər yuxudan oyandı, çayının içərisinə şəkər tozunu töküb qarışdırıb, onun şirin çayını hazır şəkildə qarşısına qoyan analar ki var.
O analar bunu qız övladlarına da irəliki yaşlarında eləməyə davam eləyirlərmi? Məncə eləmirlər əksər hallarda ən azından eləmirlər, amma 30-35 yaşına qədər bəzən oğlan övladlarına eləməyə davam eləyirlər. Məncə bunu heç birinə eləməsinlər, nə qız övladına, nə də oğlan övladına. Düzdür, bizim valideynlərin əksəriyyəti övladlarını getmə özümdən, gedərəm özümdən deyib böyütsələr də, fikirlərinə, beyninə onu ömür boyu aşılasalar da və ömürlərinin axırına qədər aşılmağa davam eləsələr də, düşünürəm ki, oğlan övladı olsun və ya qız övladı olsun heç bir fərqi yoxdur. Mütləq və mütləq, xüsusilə də bizim cəmiyyətdə uşaqlar özləri müəyyən müddətlikdə olsa tək yaşamalıdırlar və öz məsuliyyətlərini dərk eləməlidirlər. Həqiqətən də bəzi valideynlər uşaqların məsuliyyətlərinin yaranmasının qarşısını bir növ alırlar. Məsələn, deyək ki, qız övladı tək yaşayır və işığı xarab olubdur, ən azından bir elektrikçi çağırmağı bilsin və ya deyək ki, oğlan övladı ən primitiv şeyləri deyək. Qab yumaq, özünə bir qab küftə pişirmək və yaxud da deyək ki, tualet çanağının da təmizlənməli şeylər siyahısında olduğunu bilmək kimi şeyləri ən azından bu müddətdə öyrənsin. Bir başqa əsas məsələ, mənə çay gətir cümləsi. Bizim əksər kişilərin, əks cinsin nümayəndələrinin o sevimli ki cümləsi var. Bunu ən azından bir müddətlik qatıb bir kənara qoysunlar və özlərinə çay süzməyi öyrənsinlər. Bilirəm, deyəcəksiniz ki, bilirlər əlbəttə ki, çay dəmləməyi də, süzməyi də, bəli. Amma ən azından fikirləşsinlər ki, bunu özləri də bacarar. Ən azından sabah bir gün ailə quranda o xanımı öz xanımları, öz həyat yoldaşları gözüylə görsünlər. Ana gözüylə yox. Hansı ki, 30-35 yaşına qədər az qala loxmalarını belə çeynəyib oğlan övladlarının ağzına qoyurlar. Mən bunların yaxın 10 illərdə dəyişəcəyini, bəşəriyyət üçün çox kiçik bir addım olan, amma bizim cəmiyyət üçün böyük bir şey olan bu şeyin yaxın zamanda həqiqətən də həyatımızdan çıxacağını deyərdim ki, gözləmirəm. Amma bu videoya baxan analar, nə bilim, ana olacaq xanımlar və ən əsası isə kişilər, bəylər. Bu video ərzində ən azından düşünsünlər ki, cinsi diskriminasiya nə qədər lazımsız bir şeydir. Yəqin ki, bu saniyədə artıq burada kişi izləyici qalmamış olacaq, amma qalıbsa və davam eləyirsə izləməyə və mənlə az da olsa razılaşırsa, demək istəyirəm ki, ey sən, səndə həqiqətən də işıq ucu görürəm. Bugünlük bu qədər. Bu mövzunu yetəri qədər uzatmaq olardı, fərqli prizmalardan baxmaq olardı, bilirəm, amma yetəri qədər uzun olan videomu daha da uzatmaq və yorucu eləmək istəmirəm. Və hələ də buradasınızsa, izləməyə davam eləyirsinizsə, sizdən xahişim budur ki, kanalıma abunə olmağı unutmayın. Görürəm, statistikalarda çox hissə sadəcə olaraq videolara baxıb çıxır. Abunə olmur, bu mənim üçün həqiqətən də çox vacibdir. Və bundan əlavə isə rəy bildirə bilərsiniz, əgər fərqli fikirləriniz və yaxud da deyim ki, bu videoya, bu mövzuya aid əlavələriniz varsa, mənimlə də bölüşün. Like düyməsinə basmağı isə yaddan çıxartmayın. Hələlik isə özünüzdən müğayət olun, gələn videolara dək. Sağ olun!